Sabunçu rayonu Bakıxanov qəsəbəsi Yavər Əliyev küçəsi 1 ev 22-də yaşayan Cəfərova Ülkər Cəfər qızı Qaraxan MTK şirkəti tərəfindən aldadılaraq dələduzluğa məruz qaldığı üçün üsyan edir. Belə ki, o 2006-cı ildə Qaraxan MTK-dan 202 kvadrat sahəsi olan 4 otaqlı ev almış və qısa müddətdə də pulunu ödəmişdir. Lakin kupça alındığı zaman aşkar olunmuşdur ki, evin ümumi sahəsi 175,2 kvadratdır. Yəni 202 kvadrat adı ilə pulu ödənilmişdir. Lakin məbləğ ödənsə də o xanımın vəfat etmiş oğlunu şərhləyərək hələ 7000 manat borcunun olduğunu bildirir. Hansı ki ödənməsi ilə bağlı da sübutlar var. Bildirim ki, Ülkər Cəfərovanın oğlu ehtiyatsızlıqdan balkondan düşərək dünyasını dəyişən gənc müğənni Elvin Ordubadlı idi. Deyəsən Qaraxan MTK şirkətin sədri Qaraxan Yaqubov dünyasını dəyişən insanlardan da gözü doymur pul tələb edir. Haqqını tələb edən Ülkər Cəfərova birinci qrup əlildir. MTK-nın sədri Yaqubov Qaraxanın oğlu xanımı onun atası Qaraxanı döyməsi ilə bağlı ittiham edərək şikayət verir. Hansı ki, birinci qrup əlil olan Ülkər xanım yeriməyə belə çətinlik çəkir. 27 kvadratın pulunu yanı 18.000 manatın geri tələb edən xanım dəfələrlə Qaraxan Yaqubov tərəfindən şərlənərək təhdid olunduğunu iddia edir. Yəqin ki, fəryad edən övladını itirən tək başına Qaraxan MTK ilə savaşan ananın səsindən səs veriləcək gərəkən köməklik göstərilib, şirkətlə bağlı dələduzluq etdiyi üçün lazımı qurumlar tərəfindən tədbiri görüləcək. Açıqlamanın təfərrüatları ilə sizə təqdim edirik. Qarşı tərəfin də mövqeyini dinləməyə hazırıq. Birinci qrup əliləm ömürlü. Baxın, bu şəraitdə yaşayıram, bu şəraitdə. Görünürsə, mən bu Qaraxan MTK-dan 2006-cı ildə bir ev almışam. Çaşkənə almaz olaydım. Bu Qaraxan maşenikin biridir. Belə mən bunu fikirləşmədən sübutlar ilə deyəcəm sizə. Oğluma şərh atıb ki, oğlum öləndə buna evə borcu var idi. Mənim də sənədlərim var. Baxa bilərsiniz. 2006-cı ildə mən bu evi almışam. Qaraxanın özəli ilə, öz peçatı ilə sonra veribdi 202 kvadrat. 202 kvadrat özəli ilə. Sonra veribdi qardaşı Kamala. Kamal yazıb 191 kvadrat. Baxın, burada yazıb ki 202 kvadratın 2006-da pulunu bağlamışam. Arayışdır. Bu işıq sistemi deyilən bir şey də var. İşıq sistemində tam ödəmişəm, onu da ödəmişəm. Sonra mən yazır ki, mənim oğlum 2015-ci ildə bu binada 5-ci mərtəbədən düşüb ölüb. Prokurorluq mənim oğluma kağız yazır ki, qəz o qədərdir, bu intihar hadisəsi deyil. Oğlum Elvin Ordubadlı müğənni idi. Azərbaycan səsində yarışda birinci yerə çıxmışdı. Sonra getmişdi Tataristanda Azərbaycanı təmsil edib 7-ci yerə çıxmışdı. Oğlum içki qurbanı oldu. Ürəyi bulanarkən binadan düşdü. Bu bir oğluma, mənim oğluma oğlunun adı ilə ərizə yazdırıb polis o gün. Polis gəlib evimizə yazdırıbdı ki, bir an üçün bunu demək çox çətindir, mən patlayıram. Yazdırıbdı ki, mənim oğlum intihar edibdir. İntihar edibsə, bunun sağ əli olan Ceyhun keçmiş savcı prokurorla. Onu da düzgün yazmayıbdır. Axı prokuror qərarı verib ki, mənə ki, sənin oğlun ölməyibdir, belə intihar eləməyibdir, burada cinayət işi yoxdur. Ancaq qəza qədər var. Bir an üçün bunları şərh etmək nə deməkdir? Onun oğlu Elnur yanından getəndə adam az qar ödü gəlsin ağzına. Götürüb ayləntı məni prokurora deyir, oğlumun adına gəsindim, amma sənət necə gəsindim? Sənəti elə gəsindim ki, məsələn bu 2007-i nə idi? Oğlumun adına gəsindim. Oğlum dedi ki, orada pul söhbəti yoxdur, mən pul 2006-dan sənətim də var, bağlamışam. Mənim istiliq sisteminə bizə pul deməmişdi. Evi alanda istiliq sistemində kvadratına 20 manatdan pul yığdı. Mənim oğlumun adı dedi ki, ana, gedək çıxardaq, salaq sənin adına. Allahın işidir də, yəqin Allah belə məsləhət görürdü. Getdik, çıxardıq, saldıq mənim adıma. İndi şər atır, mən onu sizə deməyim deyə. Mən dövlətə müraciət eləməyim deyə. Çünki məni burada işə ona görə götürdü. Mən dövlətə müraciət eləyirəm deyə. Mən sizin kimi yox da. Elə bir ki, mən gətirmişdim ev satışını, evi çəkdi buraları, kupçuya verdi. Nədir, satışa qoysun. Amma onda bu binalar bir gündə idi ki, bir gündə idi. Mənim qapıma adam göndərdi, dedim prezidentə müraciət edirəm də. Mənim qapıma adam göndərdi, qayıtdı ki, şeydir, sən elə xəstəsən, evində yar, biz sənə
verir əhali siyahısın, zəncirə pulları gətirsin. Mən də ayda sənə 500 manat pul verəcəm. Dedim, bəs mənim 27 kvadrat pulum 18 min eləyir, o necə olacaq? Dedim, ay rahat olma, onu mən həll edəcəm. Gün göçdü, mən zəhlərdən elə şeylər eşitdim. Macbur qaldım ağrıya ağrıya ofisə gəlməğa. Ofisdəki yoldaşlar da bilir, İmam Hüseyn müsibəti ilə mən ofisdən çıxırdım, ağrıya ağrıya şəkər təzik qalxa-qalxa, əhalinin bu binaları Şəkilin tazir müəllim var, Şəkildə ofisdə işləyirdi, gətirirdi, mən təmizlədirdim, tanışlarımın faylələri tapırdım, maşın tapırdım, təmizlədirdim, şüşələri sildirdim. Bu binalar bir bina idi, gəl görəsən. Liflər bərbat gündə, əhalini hər tərəfli sıxır. Burada, Qaraxan MTK-da indi işləmirəm. Mən haqsızlıqları görüb çıxmışam, onları mən bir-bir sizə nağıl eləyəcəm. Deməli, Qaraxan mənə evə sənət göndərtdirirdi. Əslində, turist MMZ şirkəti var, buranı idarə edən İlhan müəllim idi. O yazığı da bu batırdı, bankrot elədi. Deyim, başeyniklik üzbatından. Bilirsiniz necədir? Mənə deyir ki, zəngədə gətirsinlər, pulları versinlər. Əhalin şikayəti ilə çıxdım. Siz burada komendantmış deyirdiniz? Yox, komendant köməkçisi işlədim bir müddətdən sonra. Binaları təmizləyəndən sonra. Mən dedim, sən əhaliyə xidmət eləmirsiniz ki, mən əhaliyə deyim, pul versin sizə. Ondan sonra dedim, sən pul bıraxacaqsan, mən binanı təmizlədəcəm. Zor ilə onunla tələb eləyir ya. O iki liflərimiz bərbat bir liftlər də. Onları zadı düzətdirdim, binaları təmizlətdirdim, bu həyət bacanı təmizlətdirdim. Üç binanın əhalisinin oturacaq yeri buradır. Bunu da mən aldırmışam. Pullarını mən yığdırmışam. Bu istolları da mən aldırmışam. Pullarını yığdırmışam. Yaşadığınız ünvanı deyin. Hal-hazırda hansı ünvanı? Yavar Əliyə, bina bir, mənzil 22. Razin qəsəbəsi. Elə bura, Sabınç rayon, Bakıxanov qəsəbəsi, bina bir, mənzil 22. Əsas şikayətiniz Qaraxan MTK-dan nədir? Qaraxan MTK-dan əsas şikayətim, bax Ay xanım, qurban sizə, mən buradan göstərirəm. Deməli, hələ buradan başlayacağım, sonra başqalarını deyəcəm. Mən 202 almışdım, birdən baxıram ki, Mənə tək pasport kupsa 175 gəlib. 175, görürsünüz? Çıxarış 175-dir. Amma burada var, burada var. Tək pasportun buradakı olan qeydiyyatına baxın. Yəni bu bina 2019-da tikilib. Nətər 2019-da tikilir? Bina 2016-da tikilir. 5-də başlayıb, 2006-da mən almışam, 1 ilə də pulun ödəmişəm. Sonra, burada var qaz. Bizim binada qaz yoxdur, nətər qaz yazıbsan? Texniki pasportu verəndən sonra, kupsanı verəndən sonra mən bilmişəm ki, mənim 27 kvadratım kəsirdim. Bizdə qaz sayğacları qurulmuyub? Bizdə qaz sayğacı qurulmuyubdur. Bizdə istilik sistemi həyətdən gəlir, amma vay qiymətinə onu da birazdan deyəcəyəm. Bu kommunallar haqqında birazdan sizə məlumat verəcəyəm, dəhşət, dəhşət fəlan. Sonra mən ona demək, onda mənim oğlumun intiharından deyirəm, ondan da şikayətim var. Əgər Ceyhun müəllim, İndi Qaraxan səqəli olan Ceyhun müəllim, çünki Qaraxan mənə deyir ki, mənim başlı işləmiz Qaraxan şey görür, Ceyhun görür. Ceyhun kimdir? Keçmiş Sabınç rayon prokuroru. Bu Qaraxanın Viyanada qalır. Deyirəm, prezidentə müraciət edəcəm, deyək, getməyə edirsən elə. Prezidentin əmisi ilə titirmişəm mən o evləri. Əmisi də rəhmətə gedib, Allah rəhmət eləsin, mən onun işlə qarışmıram. Amma əmisi demək ki, səncə maşınlıqlıq elə, bütün evlər kəsirdi, tək məndə dəyir. Binada evlər kəsirdi. Binada adam var ki, iki otaqlı ev alıb, gedib kupca alıb bir otaqlı, gəlib vay qılır. İnsanlar o qədər narazıdır. Bugün iş günüdür də, siz bazar günləri bu həyətdə maşın əlindən tərəfənməğə yoxdur da, yoxdur. Nə 18 minimi vermir, nə bu bina əhalisinin kommunallarımızı deyiləmir, bizə yazdırmışdı. Yazdırmışdı, mənim əlimdə olan. Biraz əsəbiyəm, biraz da şəkər deyəsən qalxdım. Siz bəyəxtə öyrədiniz ki, Qaraxanın oğlu gedib polisə sizi verib, təhdid edib, sizin oğlunuz intihar edib. Siz onu əlaqələndirdiniz ki, siz 27 kvadratlı ondan tələb edirsiniz, öz pulunuzu... Hayır, sağa göstərdim, polislərə göstərdim. Onlar da sizin oğlunuzdan sizi təhdid edib. Görürsünüz, yazılıb ki, tam göstərdim, polisə göstərdim. Burada da yazılıb ki, tam ödənilib, baxa bilərsiniz. Görürsünüz, tam ödənilib. Yazılıb. Xanım, müraciətinizi eləyin və kim eləyirsiniz? Mənim müraciətim Ali Baş Komandan Prezidentimiz İlham Əliyevə və İlham Prezident Mehriban xanımadır. Cənab Prezident, mən sizə səslənirəm. Ağıllı siyasətiz ilə o boyda Qarabağı ala bildiniz, bizi Qaraxan əlindən ala bilmirsiniz. Bizi Qaraxandan qutarın.
Barxan yarımsıq bina təhvil veribdir. Kemalettin Heydərova deyə 5 milyon vermişəm. Binanı verin Sabunçu rayon icra hakimiyyətinə. Çünki ondan yola getmirlər. Onu təhqir eləyir. İcra hakimiyyətinə də deyir ki, 2 milyon vermişəm. O mənə heç də eləyə bilməz. Məhkəmədə məhkəmənin sədri var. Məhkəmənin sədri var. Məhkəmə Sabunçu rayonunda niyə şikayət eləmirəm? Əgər deyim sizə, çünki Sabunçu rayonunda hamı onun adamıdır. Kimə şikayət edirəm? Sabunçu rayonunda kimə üz tutum? Hamısı onun adamıdır. Deməli mənə deyir ki, Abbasov İlqar Eyvazoğlu, Sabunçu rayon məhkəməsinin sədri. Buna deyir ki, dekabrda pensiyaya çıxacağam. Nə işim varsa tez elə mən pensiyaya qədər həll eləyim. Mən kimə şikayət edeyim? Sizin Qaraxan MTK ilə məhkəmə işinizdə olubmu? Yox. Yox. Bəs bu sözləri hardan bilirsiniz ki, elə deyib onu? Qaraxan mənə nağıl eləyir. Qaraxan öz dilinə. Mən onu hardan bilirəm ki, mənə neçə milyon verib, kimə nə eləyibdir? Hə. Demək də Adil müəllim dediyinizə görə Qaraxan müəllim eləyib. Şikayətiniz də Qaraxan müəllimləndir. Hə. Sizə kvadratın çox yazıb, sahəsin az verib. Bəli. Mənim kvadratımın 18 minimum pulunu qaytarsın. Bir də binaları düzəltsin. Liflər düzəməli, fövqəladə düzgün təhvil götürməyibdi. Liflər bərbad gündədir. Sonra bloklarda Kafel metləq adında şey yoxdur, torpaqdır, yarı əhali ondan narazıdır. Bu turist MMZ gələndən də o Qaraxan özü hər şeyi idarə elədiyi üçün İlham müəllimə heç bir şans verməyibdir. O da müflisləşdiribdir, onu da bugünkü gündə pis vəziyyətdə qoyibdir. Bir də mənim ən çox bir də şikayətim var ki, ay millət, ay ellər, gəlin baxın görək, bir binada bu qədər kommunal olar. Bir binada, birinci qrup invalidəm, bir ayda mənə gələn kommunal 166 manat. Xanım, kommunalı sizə kvadratın neçə hesabı? Kvadratları deyirəm. Bax, xanım, məni, saçı məni, məndən ehtiyat edir, də, saçı. Kvadrat kommunal burada 38 qəpikdir. Amma akortda 25 qəpik, üz-üzə. Qarajlar burada 60-50 manatdır, akortda 30 manatdır. Bax, üç binanın sakinlərinin oturduğu yer buradır. Buradan artıq bizim yerimiz yoxdur. Binanın əhalisinin dincəlməyə yeri yoxdur. Bina yarımçıq təhvil verilibdir. Deyəndə də deyək ki, mən Kemalettin Heydərova 5 milyon vermişəm. Nə eləyəcəklər mənə? İndi sizcə, mən nə eləməliyim? Məhkəməyə müraciət etmişsiniz. Sizə elətdiyi dələdə uzunlanan vaqədə. Bakı şəhəri prokurorluğuna ərzə yazılıbdır. Baş şəhər prokurorluğu əgər bu məsələni həll eləməsə, inşallah ədaləti yerinə qoymasa, bizim binanın kommunalların istiliq sistemini ilə bina təhsis olunur. İstiliq sisteminin kvadratını 58 qəpik pul alırlar. 58 qəpik. İsti suya 24 saat verməlidirlər. 3 manat kubuna pul alırlar. Öz başınalıqdır, çox dələduzluqdur, maşşenliklikdir. Özdə bir xasiyyəti var. Oturub Fiyanada özünə bir dənə Viyanam, vətəndaşıyam, mənə deyə heç kimi heç nə eləyə bilməz. Oturub Viyanada, özünə bir kanal atsın. Viyanada, Vot Porte kanalın. O kanal ilə əhalini təhqir eləyir. Prezidentin göstərişi ilə icra hakimi burada bir ev veribdir. İndi danışır, deyir ki, mən o evi tutub alacaq. İcra kimdir ki, məndən evimi alıb kiməsə versin. Mən buradan Adil müəllimə də səslənirəm. Bundan, bizi bunun əlindən alın. Cənab Prezident, xaç deyirəm, bizi Qaraxandan qutarın. Bizim milləti az haqsızlıqlar olsun, qiymətlər ensin. Baxın, təhvil verəndə satışa verdiği evlər, bu dediklərinin heç biri bizdə olunmayıbdır. Heç biri. Bizim maşın yolumuz budur, bax. Valibul meydançası. Ha, heç yerdə. Heç nə yoxdur. Heç nə, burada yazılıbdır idman zalları, voleybol meydançaları, nələr var. Bu bina cənnət olmalıydı, amma cəhəndəmdir, cənnət deyil bu bina. Bu binada xəstəlik tapmayan yoxdur. 200 ev yaşayır, yerinə görə gözəl yerdir, binanın tikilişinə görə yaxşı tikilibdir. Amma işıqlarımız, onu da deyim, işıqlarımız qarajdadır, işıqlara müdaxilə olunur. İndi işıq idarəsi də gəlir, deyir ki, Qaraxan təhvil verməlidir.
Cənab prezident, mən sizə dönə-dönə xahiş edirəm. Bir şikəst qadın kimi, bir evladı olmayan ana kimi, çünki mənim artıq evladım yoxdur. Xahiş edirəm. Bu binaya ayə durun, bu insanlara ayə durun. Baxın. Bu bina təhvilə gedib mi? Gedibdir, kupça veriblər də, bə çıxarış veriblər. Yarımçıq təhvilə gedibdir. Şikəst bir oğlan var idi. Mənə dedi ki, xala, atam, yox, cavan bir oğlan idi. Atasının ayaqlarını kəsiblər. Mənə dedi ki, xala, nə olar, bura bir dəmir qoyun. Tələb elədim, gətirib qoyduqları dəmirə bax, kalyaska indirmək olmur. Kalyaska indirmək olmur o dəmirdə. Uşaq atasını, o ağırlıqda atasını çiynində maşına mindirəndə mən gördüm. Boğuldum, boğuldum. Elə bildim ki, göydən belə yerə düşürəm. Uşağın gücü çatmırdı, altında sürünürdü. Ata da ağlayırdı çiynində. Bax, belənsi bir insanlar var yaşayır burada. İmkanı olanların vecinə dəyir. Amma mən əvvəl bəsləydim burada hamı imkanlıdır da. Amma işləyəndə gördüm, nə, burada kira da var, kasıb da var, hərbisi də var. Bura bilətə deyim axı. Bir girəndə sevin, bir çıxanda da. Haylə, Qaraxanın əlindən ha. Yoxsa mə, yalandan İlham müəllimin adına yazmaq ilə də buranın hər nöqtəsini özü Viyanadan idarə edir. Nə işidir? İlham müəllim burada turist MMZ-nin rəhbəri idi. Amma yazıq, şişirilmiş qiymətlərə görə, Qaraxan ona şişirilmiş qiymətlər vermişdi. Mən də o qiymətləri ləğv elətdirdim. Əhalinin danışığından sonra yindim gəldim ofisə, açdırdım, oturdum, ağrı-ağrı, iğnələr vurdura-vurdura. Axı, məndə olmaz oturaqsaq, mən nə otura bilirəm, nə dura bilirəm ayaq usta. Oturdum, biri gəlir ki, mən 3 aydır, 3-cü binadadır İlqar dayı, 3 aydır Gürcistanda anam ölüb, getmişəm, gəlmişəm, qapımda 700 manat kommunal var. Zəng vurmuşam, ay Qaraxan müəllim, bu 700 manat nətər ola bilər bu insanın qapısında? Anam söyləyib, yasa gedib evində, heç nə eləməyib, nətər yalandan işıq qaz yarırsan buna? 50 manat aldım, sildirdim, İlqar dayı buradadır. Biri gəlir, şeydir. Qaraxan müəllim deyib, 1000 manat versin, kommunal xərcindən 500-ünü silərəm. Qulluq yoxdur axı, əhalidə inciyir axı. Burada bizim lüflərə baxasınız, bərbat gündür. Bizim blokla, o iki bloka bizdə hələ biraz kafelimət, yerdə metləq var. O biri binalarda kimin gücü satıb qapısının ağzını eləyib, kimin satmıb torpaqdır, belə sementi də yoxdur. Üçüncü binanın pilləkanlarından əyədliyib, dişləməsə aşağı düşmək mümkün dəyər elə bilirsən, özü qoyulacaqsın. Xanım, sizdən başqa sahəsi az olub, çox yazılanlar... Hamısı, hamısı, hamısında var. Bu güclü bir maşinikdir. Bunu prezidentə dönə-dönə xaric edirəm, cənab prezident. Ya bu məsələ həll olacaq. Ya da bu çəkilişin qabağında mən burada oturub özümü yandıracaqam, qatilim də Qaraxandı deyəcəyəm. Oldu xanım.